Beləliklə insanlar daim yeniliklər, yeni-yeni kəşflər axtarışındadır. Bir vaxtlar təyyarələri uçan xalçalar kimi təsəvvür edirdiksə, daha sonra simsiz telefon arzuları mobil telefonların icadına yol açdı. İndi isə alimlər daha yeni və keyfiyyətli texnologiyaların inkişafına nail olmağa çalışırlar. Bu da getdikcə bütün sahələri əhatə edən nanotexnologiyaların tətbiqi zərurətini ortaya qoyur. Nanotexnologiya nədir? Bu yeni texnologiya bizə nə vəd edir? Ətraflı Sədanın xüsusi reportajında. Necə? Nanotexnologiya nə deməkdir? Sözünüzü başa düşmədim. Nə texnologiya? Nə bilim valla. İrəliləmiş, gelişmiş bir texnologiya yani. Kiçik ölçülü sahələrdə tətbiq edib, ondan istifadə edirlər. Atom və molekulların olduğu məkanda həddən artıq geniş və küllü miqdarda boş yerlər var. Biz həmin boşluqlara daxil olub, atom və molekulları istədiyimiz formada düzə bilsək, imkanları qeyri-məhdud olan yeni bir texnologiyanın əsasını qoya bilərik. Professor Richard Feynman. Bir vaxtlar bu fikirləri gülüb bunu mümkünsüz adlandıranlar 80-ci illərdə atom qüvvət və skaner mikroskoplarının icadından sonra həqiqəti anladılar. Bu cihazlar eyni zamanda nanotexnologiyanın kəşfinə imkan verdi. İndi alimlər atomlarla manipulyasiya edərək istənilən xassəli maddə informasiya bankı yarada bilirlər. Ekoloji problemlərin həllindən tutmuş sənayenin yüksək möhkəmliyə malik olan texnoloji avadanlıqların, materialların sintez, son dərəcə böyük fiziki-mexaniki xassələrə malik olan və həddin artıq çox yüngül strukturların yaradılması, eyni zamanda bir çox proseslərin sürətləndirilməsi, nanotexnologiyaların katalitik xassələrinin öyrənilməsindən tutmuş çox geniş spektrdə nanotexnologiyanın tətbiq sahələri var. Karbon atomları ilə aparılan nanotexnoloji proseslərdən alınan nanoborcuq 6 dəfə poladdan yüngül, bir o qədər də möhkəmdir. Eləcə də almazdan alınan nanoliflərin möhkəmliyi o qədər böyükdür ki, hətta bir sapla belə fili asmaq, 1000 dənəsi ilə çay üzərində asma körpü düzəltmək olar. Çoxları bunu fantastika kimi qəbul etsələr də bu danılmaz faktdır. Artıq suni və kimyəvi elementlər, kimyəvi materiallar ətraf mühiti çirkləndirir, ətraf mühiti zəhərləyir. Atmosfer havanı çirkləndirir, yer kürəsində fəsadlar gətirib çıxardır, iqlim dəyişikliyi gətirib çıxardır. Nanotexnologiyalar bugünkü günün zəruriyyətindən əmələ gələn yeni bir həyatdır. Elmin yeni epopeyası. Avstraliyalı alimlər nanotexnologiyalar vasitəsilə qarğıdan nişastası tərkibli polimer materialdan ətraf mühit üçün plastik qablar düzəldiblər. Bu qabların tullantıları bir müddət sonra öz-özünə əriyir və çirklənməyə səbəb olmur. Yarımkeçirici nanokristallardan hazırlamış süni yarpaqlarla isə havada karbon qazının səviyyəsini tənzimləmək olur. Azərbaycanda nanotexnologiyanın tətbiqi ilə bağlı layihə hazırlanaraq Nazirlər Kabinetinə təqdim edilsə də hələlik bir nəticə əldə olunmayıb. Təbii ki, bu işlər o zaman böyük effekt verər ki, bu istiqamətdə dövlətin vahid bir strategiyası olsun və dövlət bu istiqamətdə bir müəyyən vəsait ayırsın, Azərbaycanın iqtisadiyyatına, Azərbaycan elminin inkişafı üçün zəruri olan istiqamətlər müəyyənləşdirilsin və bu istiqamətdə dövlət proqramasının qəbulu artıq bu gün tarixi zərurətdir. Nanotexnologiya vasitəsilə keyfiyyətli və uzun ömürlü materialların alınması, robotların, kompüter çiplərinin, elektron avadanlıqların, optik cihazların, həmçinin hərbi sənayedə şəffaf zirehli jiletlərin hazırlanması belə mümkündür. Şəhər salmada, binaların tikilişində, binada istifadə olunan materiallarda artıq nanotexnologiyadan istifadə olunan materiallar var. Onlar ətraf mühitə təsir göstərmir, ətraf mühiti çirkləndirmir, tolantısı yoxdur. Məsələn, tərkibində titanium dioksid nano hissəciyi olan rənglərlə binaları rəngləməklə də havada olan çirkli qazları təmizləmək mümkündür. Belə ki, titanium dioksid nano hissəcikləri şüaların təsiri zamanında çirkləndiriciləri parçalayır və yağış onları yuyub aparır. Bu isə iri şəhərlərdə ekoloji gərginliyi aradan qaldırmağa imkan verir. Hazırda ölkədə nanotexnologiyaların neft-qaz hasilatının artırılması, quyularda parafin və qum çöküntülərinin qarşısının alınması, suyun neftdən ayrılması və digər sahələrdə istifadəsi tədqiq və tətbiq olunur. 21-ci əsrdə beynəlxalq aviasiyanda sürətlə inkişafı gözlənilir. Aviasiya Akademiyasının Elmi Tədqiqat İnstitutunun direktoru Bahadur Tağıyev hazırda nanotexnologiyaların aviasiya və kosmonavtika sahəsində tətbiqi ilə bağlı araşdırmalar aparıldığını deyir. Təyyarələrin səthi, materialı, kanadı, kompozit materialdan alınırsa, nə qədər möhkəm olsa o qədər yaxşıdır. Danışığa gedir, kosmik lift düzəldir. Bu, nə qədər bu
həcm kiçik olsa, ölçü kiçik olsa, o kadar da bu məsələ asandır. Yəni insanı əvəz edə bilən, robotu göndərə bilərəm, ona kosmik çıxarmaq üçün çox böyük qüvvət tələb olunur. Enerji baxımının sərfəli məqamdır. Nanomateriallardan yüksək keyfiyyətli geyim, kosmetika, proqramlaşdırılmış qida məhsulları, dərman preparatlarının hazırlanmasında da geniş istifadə olunur. Buna görə də nanotexnologiyalarla hazırlanan məhsullar daim nəzarətdə saxlanmalıdır. Çünki müxtəlif yollarla insan orqanizmində toplana bilən bu hissəciklər ciddi problemlərə də yol açır. Ağciyər hüceyrələrində toplananda ağciyərlərdə qan oksigen mübadiləsini tamamlandırır. Yəni oksigen yaxşı mübadilə olunmur alveollarda və nano hissəciklər ona mane olur. Sonra qan hüceyrələrində qanın özünlüyünü dəyişdirə bilir, qanın hərəkətini dəyişdirə bilir. Sonra qan damarlarının divarında toplanarsa, o qan damarının elastikliyini azaldır. Ölçülər o qədər kiçikdir ki, bunlar hətta baş beyin sinir hüceyrələrinə qədər geyib çıxa bilir. Nanotoksik təsirləri araşdıran İsmət Əliyevdən bu hissəciklərin olduğu suda saxlanılan bitki üzərində kiçik bir eksperiment aparmağa xahiş etdik. Nəticədə bitkinin tərkibində həqiqətən də toplanan nanoların onun məhvinə səbəb olacağı müəyyənləşdi. Təbii ki, inkişaf olan yerdə problem də var. Az şeylə çox şeyə nail olmağı bizə vəd edən nanotexnologiyalar eyni zamanda digər və daha ciddi problemin işsizliyin yaranmasını da qaçılmaz edir. Buna görə də nanotexnologiyanın tətbiq olunduğu ölkələrdə sadalanan bu kimi məsələlər elə qurulmalıdır ki, sonra qlobal problemə çevrilməsin. Bugün karbon nanoborucuqların köməklə hətta dəniz suyunu belə içməli suya çevirə biliblər. Sadaladığımız yüksək keyfiyyətlər fonunda bu yeni texnologiyanın Azərbaycanda da tətbiqi də ehtiyac var. Həm də əsaslı şəkildə gəlin bir dedək ki, yalnız dövlət proqramının qəbulundan sonra nəinki su, qaz, ümumilikdə ekoloji durumun da istənilən vəziyyətə gətirilməsinə nail ola biləcəyik. Onlara Dərziyevə, Zahir Seyidov, Turab Məmmədov, Rahim Mustafayev, Lider TV.